sabah yalandan heç bir maşın dəymədən qız yıxdır. Sosial şəbəkələrdə özünü yalandan insanların maşının önünə yıxaraq onları şərləyən cinayətkar dəstənin görüntüləri yayımlanıb. Görüntülərdə gənc bir qadın hərəkətdə olan maşının önünə yıxıldıqdan sonra süni panika yaratmaqdan ötəri, kənardan dırnaqarası hadisə yerinə qaçan bir xeyli adam da görüntülənib. Görüntülərlə bağlı hələ ki Daxili İşlər Nazirliyindən bir açıqlama verilməyib. Maşınlar üzəmiş çalışın kamera verdi. Çünki yolda o qədər şəhərdən dörtdandan gəzən insanlar var ki, gəlin diqqətlə baxın bu videoya zəhmət olmasın. Baxın bu kənarda minən qadın qaçır, yanına özünü atır maşının altına. Maşın dəymədən özü yıxılır yerə. Xahiş edirəm hər kəsdə. Çalışın maşın üzəmiş kamera qoyun ki, nəyisi sübut edə bilərsiniz. Baxın, baxın qaçır. Baxın, baxın, baxın diqqətlə. Heç bir şey olmadığı halda bax, yalandan heç bir maşın dəymədən qız yıxılır yerə. Bu yandan da tökülən adamlara baxın. Hamısı planlaşdırılmış bir işdir, bax. Kızın da heç bir şey yoxdur, heç maşın belə dəymədi qızı. Yalandan haşirə niyə deyənlərə bax. Ehtiyatda olun, sürücülər.